Hoş gördük sizi əziz dostlar. Yəqin ki, dərs vaxtında Azərbaycan dili dərsini izləməyə hazırsınız. Dostlar, aşağı siniflərdən də tanıdığınız orfoqrafiya və orfoepiya. Sizə mətin içərisində 3 sözün düzgün yazılışı tələb olunur. Fəaliyyə, dövriyyə, nailiyyət sözlərin. Hər 3 sözün yazılışı burada qeyd olunubdur. Onlardan hansının düzgün olduğunu müəyyən etməlisiniz. Sizə təqdim olunan sözlərin düzgün yazılış qaydası ilə bağlı aşağı sinifdə əldə etdiyiniz məlumatlara görə Qoşayiyyə samiti yazılış zamanı bu sözlərdə istifadə olunur. Tələffüz zamanı isə yıl samitinin biri səs düşümünə uğrayaraq tələffüz olunmur. Mətn üzrə tapşırıqlara keçirik. Əvvəlcə, bizə təqdim olunmuş kiçik bir mətnlə tanış oluruq. Mətnimiz əsas mətnimizin müəyyən bir hissəsinə yerləşdirilməlidir. Enolit çağında məhsuldar qüvvələrinin inkişafı izafi məhsulun yığılmasına gətirib çıxardı və tayfa qəbilə quruluşunun çökməsinə, cəmiyyətin təsərrüfat vahidi olaraq cüt ailənin önə çıxmasına şərait yaratdı. Bu ifadələrlə başlayan mətnimiz bizim 162-ci səhifədə birinci abzasımızın sonuna yerləşdirilə bilər. Məlum olduğu kimi, həmin abzasda da neolit dövründən eneolit çağına keçiddən söhbət gedib və həmin mətin o hissəyə yerləşdirilərkən heç bir məntiqi ardıcılığın pozulmasına rast gəlməyəcək. Digər tapşırığımıza keçid alırıq. Fikirlərdən biri mətində yoxdur. Bizi təqdim olunan 5 variant üzrə iş aparırıq. Eneolit çağının sürətli inkişafı neolit dövrünün nailiyyətlərinə əsaslanırdı. Əgər diqqət yetirsəniz, həmin ifadə 162-ci səhifədə ilk abzasda qeyd olunmuşdu. Ona görə də biz bu suala cavab tapdıq. Ev heyvandarlığının inkişafı yeni məskənlərin yaranması üçün zəmin yaratdı. Yenidən həmin səhifəyə, ikinci abzasa diqqət yetiririk, orada isə ev heyvandarlığının inkişafı barədə elə ilk cümlədən məlumat verilibdir. Üçüncü, eramızdan əvvəl 6-cı minillikdə Naxçıvanda mövcud olan abidə oturaq təsərrüfatın mövcudluğuna işarə edirdi. Bu haqda məlumat isə 161-ci səhifənin son abzasında qeyd olunubdur. Və Y variantında Kür-Araz mədəniyyətinin son dövründə insan cəmiyyəti öz inkişafında yeni pilləyə qalxır. Bu barədə məlumat isə mətnimizin sonuncu abzasında yer almışdır. Beləliklə, bizə təqdim olunan D variantı, yəni eramızdan əvvəl 7-ci-6-cı minilliklərdə qəbilələr arası əlaqələr fəallaşsa da tikinti sahəsində əvvəlki ənənələri qoruyub saxlayırlar ifadəsi mətində yer almayıb. Digər bir tapşırığımıza baxırıq. İlk yaşayış məskənlərinin yaranması qədim insanların hansı ehtiyaclarından yaranmışdı? Mətindəki hansı cümlə bu suala cavab ola bilər? Mətnin ilk abzasın ikinci cümləsinə əgər diqqət yetirsək, burada hələ paleolit dövründə qədim insanlar pis hava şəraitində daldalana bilməkdən ötürü əllərinin altında olan materiallardan sığınacaqlar və yırtıcı heyvanlardan qorunmaq üçün hasalar düzəltməyi öyrənmişdilər. Deməli, bizim bu sualımızın cavabı mətnimizin birinci abzasında ikinci cümlədə öz əksini tapıb. Dördüncü tapşırığımıza keçid alaq. Burada bizə təqdim olunmuş sxem var. Sxemə əsasən nəticə sözü verilmişdir və biz iki mənada işlətməliyik. Nəticə nəvənin övladı mənasında və nəticə hər hansı bir məsələnin işin nəticəsi. Və artıq bu qənaətə gəlirik ki, deyilişi, yazılışı və vurğusu eyni olduğuna görə bu sözü amonim söz götürürük. Deməli, amonimlər deyilişi, yazılışı və vurğusu eyni olan sözlərdir. Mətində çərçivəyə alınmış cümlədə nöqtələrin yerində aşağıdakı sözlərdən hansı yazılsa daha düzgün olar. Dostlar, biz yaxın mənalı sözləri yadımıza salırıq və bilirik ki, yaxın mənalı sözlər bəzən bir-birini əvəz etməyə bilər. Ona görə də biz mətində çərçivəyə alınmış sözə diqqət edirik. Bu təsvirlər sünik, təsilin, subuktuy və başqa yerlərdə aşkarlanmış bənzər təsvirlərlə səsləşir və eramızdan əvvəl 5-4-cü minilliklərə aid edilir. Gördüyümüz kimi səsləşir sözü bu cümlə üçün uyğun oldu. Növbəti tapşırığımız məntiqi ardıcılığı tamamlayın. Diqqət yetirsək, görərik ki, burada çoxlu, az,
qədim və dar sözləri verilmişdi. Çoxlu sözü ilə az sözü antonimlik təşkil edir. Bıraxılmış nöqtələrin yerinə biz çoxlu sözünə sinonim söz yazmalıyıq. Xeyli. Və yaxud da qədim sözü bizə təqdim olunubdu. Bu zaman isə biz həm sinonim, həm də antonim söz əlavə etməliyik. Biz qədim sözünə köhnə və yaxud da ki antonim olaraq isə müasir və yaxud da ki yeni sözlərini əlavə edə bilərik. Növbəti dar sözü bizə təqdim olunub və biz hər iki boşluğa sinonim söz əlavə etməliyik. Enli, geniş sinonim sözlərini əlavə etməklə bu fikri tamamlamış oluruq. Siz də mətindən nümunələr seçərək sxemlər üzrə qruplaşdıra bilərsiniz. Bizə təqdim olunan növbəti sual isə mətndə nə üçün poetizmlərdə istifadə olunmayıb? Əziz uşaqlar, artıq mətnə diqqət yetirərkən gördünüz ki, burada kifayət qədər faktlar və tarixi məlumatlar var. Ona görə də bu mətndə poetizmlərin işlənməsi xarakterik deyil. Və 9-cu tapşırığımızda səhifə 160-da. Fərqləndirilmiş cümlədə hansı ifadə düzgün işlənməmişdir? 160-cı səhifədə uzaq qədimlərdə Qobustanın iqlimi insanın yaşayışı üçün daha əlverişli idi. Və burada uzaq qədimlərdə ifadəsi düzgün işlənməyib və leksik norma pozulmuşdur. Biz həmin ifadəni qədim zamanlarda ifadəsi ilə əvəz etsək, cümlə daha uğurlanacaq. Qədim zamanlarda Qobustanın iqlimi insanın yaşayışı üçün daha əlverişli idi. Növbəti tapşırığımızda isə göy rənglə verilmiş cümlədə informasiya sözünün məlumat sözü ilə əvəz olunması soruşulur. Əvvəlcə biz məlumat və informasiya sözlərinin hər biri üçün verilmiş şərhlərə diqqət edirik və həmin şərhlər belədir. Təbiətdə və cəmiyyətdə bizi əhatə edən obyektlər, hadisələr, onların xassələri, qarşılıqlı münasibətləri haqqında xəbərlər yığım olub, onlara dair bilikləri çoxaltmaq məqsədi daşıyır. Bu şərh informasiya sözünə uyğun gəlir. Nəyinsə haqqında bilik və ya xəbərdarlıq. Bu şərh isə məlumat sözünə uyğun gəlir. Deməli, biz həmin cümlədə informasiya yox, məlumat sözünü işlətməklə cümləmizin daha uğurlu alınmasına rast gələ bilərik. Və növbəti tapşırığımızda isə sıranı tamamlayın və yaşıl rəngdə verilmiş cümlədə nöqtələrin yerinə onlardan hansı birinin işlənə biləcəyini söyləyin. Sıranı tamamlamaq üçün biz yenidən sinonim sözlərə, yəni yaxın mənalı sözlərə müraciət edirik. Çağ, zaman, dövr, vaxt və s. bu sözlər bir-biri ilə sinonimlik təşkil edir. İndi biz həmin cümləyə diqqət edirik. Məhz bu, eləcə də çoxlu sayda. Təbii qaya sığınacaqları, zəngin bitki örtüyü və heyvanlar aləmi bu diyarın hələ paleolit dövründə məskunlaşmasına şərait yaratmışdır. Gördüyümüz kimi, dövr sözü bu cümlə üçün daha uğurlu seçimdir. Və siz də mətnin ikinci və üçüncü abzaslarını bir-biri ilə sinonimlik təşkil edən sözləri seçərək bir-birini əvəz etib etməməsini yoxlaya bilərsiniz. Növbəti tapşırığı da bərabər icra edə bilərik. Mətnin üslubunu müəyyənləşdirmək bizdən tələb olunur. Biz artıq mətnin üslubunu demək olar ki, müəyyən etməyə çalışdıq, çünki poetizmlər işlənməyib, məlumat verici mətindir və zəngin tarixi faktlara rast gəlirik. Deməli, onun üslubunu müəyyən etmək bizim üçün elə də çətin deyil. Bu mətnin elmi, publistik üslub üçün xarakterikdir. Növbəti tapşırığımız isə mətndə tünd şriftlə verilmiş cümlənin düzgün yazısını tələb edir. Mətndə tünd şriftlə verilmiş cümləmiz bundan ibarətdir. Azərbaycanın qədim memarlığının öyrənilməsinin təməl daşını qoyan Axundov hesab edir ki, buraca uzaq kifayətdir. Biz burada artıq görürük ki, təməl daşını qoyan ifadəsi düzgün işlənməyibdir. Azərbaycanın qədim memarlığının öyrənilməsinin əsasını qoyan Axundov ifadəsi daha düzgün və uğurlu hesab olunacaq. Və dostlar, mətndə altından xətt çəkilmiş cümlələrdə Durğu şairəzinin işlənməsinə diqqət yetirəcək. Altından xətt çəkilmiş cümlədə Neandertallar mağaralarda sadəcə ümumilikdə yerləşmir, həm də onların daxilində 10-12 adamlıq kemalar qururdular cümləsidir. Bu cümlədə həm də bağlayıcısından əvvəl virgül işarəsi işlənibdir və bu düzgün işlənibdir. Çünki bildiyimiz kimi həm də bağlayıcısı iştirak bağlayıcısıdır və cümlənin ortasında gəldikdə özündən əvvəl virgül tələb edir. Digər bir cümləmiz.
Biraz aralıda, daha iri, ola bilsin qəbilə başçısına məxsus ev təsvir olunur. Burada isə ola bilsin sözü bildiyimiz kimi ara sözdür və ara sözlər cümlənin ortasında gələrsən, hər iki tərəfdən virgülün işlənməsini tələb edir. Diqqət yetirsək görərik ki, ikinci virgül istifadə olunmayıbdır. Daha bir cümlədə isə qədim insanlar yaşayış evləri ilə yanaşı, ərzaq ehtiyatlarını saxlamaqdan ötürü təsərrüfat yerləşkələri də qurmağa başlamışdılar. Burada isə fasilə yaranan yanaşı sözündən sonra virgülün işlənməsi zəruridir. Dostlar, beləliklə biz bugün Azərbaycan memarlığı mətni üzrə tapşırıqları icra etdik və düşünürəm ki, siz evdə sərbəst şəkildə Azərbaycan memarlığı dünənimizdən bugünümüzə mövzusunda məruzə hazırlayaraq dostlarınız və fən müəlliminizlə bölüşə bilərsiniz. Hələlik! Salam, əziz şagirdlər! Bugünkü mövzumuzun adı fotoeffektdir. Çox maraqlı mövzulardan biridir və bilməniz vacib olan mövzulardan biridir. Ona görə diqqətinizi daha da artırın. Beləliklə, mövzumuzun izahına başlayıram. Fotoeffekt, işığın təsiri ilə maddədən elektronların qopması hadisəsidir. Fotoeffekt hadisəsini ilk dəfə Alman fiziki Hertz kəşf etmişdir. Amma Hertz kəşf etdiyi hadisənin səbəbini izah edə bilmədi. Fotoeffekt hadisəsinə dair çoxlu sayda təcrübələr aparılmışdır. Belə təcrübələrdən birini 1888-ci ildə Stoletov aparmışdır. Stoletov təcrübə olaraq fotoeffekti tədqiq edən alimlərdən biridir. İndi həmin təcrübəni öyrənək. Deməli, belə bir təcrübə aparılmışdır. Daxilindən havası sorulmuş şüşə balon götürmüşdür. Burada katod və anod yerləşdirilmişdir və katod və anod cərəyan mənbəyinə birləşdirilmişdir. Katodun üzərinə işıq düşür. Düşən işıq katodun səthindən elektronları qopardır. Katod elə maddədən hazırlanır ki, onun emissiya qabiliyyəti yüksək olsun və yaxud da çıxış işi kiçik olsun. Katoddan qopan elektronlar fotoelektronlar adlanır, yəni işığın təsiri ilə katoddan qopan elektronlar fotoelektronlar adlanır. Bu zaman katoddan qopan elektronlar katodla anod arasındakı elektrik sahəsində hərəkət edərək dövrədə elektrik cərəyanı yaranır. Bu cərəyana isə fotocərəyan deyilir. Havası sorulmuş bu şişə balon, yəni içərisində vakum yaradılmış bu balon, vakum fotoelementi adlanır. Bu qurğu sanki vakum dioduna oxşuyur. Aralarındakı fərq ondan ibarətdir ki, vakum diodunda bilirsiniz ki, elektronlar termoelektron emissiya hadisəsi nəticəsində qopur. Burada isə fotoeffekt hadisəsi nəticəsində, yəni işığın təsiri ilə qopur. Fotocərəyanın qiymətini ölçmək üçün milli ampermetr qoşulmuşdur. Katodla anod arasındakı potensiallar fərqini isə voltmetr ölçür. Potensiometr isə katodla anod arasındakı potensiallar fərqini tənzimləmək üçün, yəni artırıb azaltmaq üçün istifadə olunur. Deməli, aparılan təcrübənin yekununda vakum fotoelementinin volt amper xarakteristikası müəyyən olunmuşdur. Bu qrafika görə katodla anod arasındakı gərginlik artdıqca fotocərəyan şiddətinin qiyməti artır. Gərginliyin müəyyən bir qiymətində fotocərəyan şiddəti özünün maksimal qiymətini alır və gərginliyin sonrakı artmasından asılı olmayaraq həmin cərəyan şiddəti dəyişmir. Buna doyma cərəyan şiddəti deyilir. Bu halda, yəni doyma cərəyan şiddəti halında katoddan qopan elektronların hamısı fotocərəyanın yaranmasında iştirak edir. Yəni katoddan qopan elektronların hamısı anoda çatır. Doyma cərəyan şiddətinin qiyməti i doyma bərabərdir. Siz bilirsiniz ki, cərəyan şiddəti i bərabər Q bölətdədir. Bu zaman Q-nün yerinə N vuraq, Y yazmaq olar. Katoddan tez zaman ərzində N sayda elektron qopmuşdursa və elektronun yükü mütləq qiymətcə Y-yə bərabərdir, onda Q-nün yerinə N vuraq, Y yazmaq olar. Bir daha qeyd edirəm, burada N tez zaman ərzində katoddan qopan elektronların sayıdır və doyma
cərəyan şiddəti halında bu elektronların hamısı anoda çatır. Deməli, doyma cərəyan şiddəti vahid zamanda katoddan qopan elektronların sayından asılıdır. Qrafikə diqqət edək. Gərginlik 0 olduqda belə fotocərəyan şiddətinin qiyməti 0-dan fərqlidir. Baxın, bu nöqtədə gərginlik 0-a bərabərdir, amma cərəyan şiddəti 0-dan fərqlidir. Bu, onunla izah olunur ki, katoddan qopan elektronların bir qismi katodla anod arasındakı potensiallar fərqi olmasa belə anoda çata bilirlər. Təbii ki, burada maksimal sürətə malik olan elektronlar katodla anod arasındakı potensiallar fərqinin 0-a bərabər olduğu halda da anoda çataraq fotocərəyan yaradırlar. Bu nöqtənin gərginliyi isə saxlayıcı gərginlik adlanır. Saxlayıcı gərginlik nə deməkdir? Deməli, biz cərəyan mənbəyinin qütblərinin yerini dəyişsək, yəni katodu müsbət qütbə, anodu isə mənfi qütbə birləşdirsək, o zaman əks potensiallar fərqi yaradırıq elektrodlar arasında və bu əks potensiallar fərqi katoddan qopan elektronları tormuzluyur. Yəni, anodu mənfi qütbə birləşdirdiyimiz üçün bu mənfi qütbə birləşdirmiş anodun yaratdığı elektrik sahəsi katoddan gələn elektronlara kulon itələmə qüvvəsi ilə təsir göstərir və elektronlar tormozlanır. Gərginliyin elə bir qiyməti var ki, həmin qiymətdə katoddan qopan elektronların hamısı ani olaraq yenidən katodun səthinə qayıdır. Belə gərginlik saxlayıcı gərginlik adlanır. Enerjinin saxlanma qanununa görə saxlayıcı gərginlik üçün belə bir ifadə yaza bilərik. EU saxlayıcı bərabərdir MV maksimal kvadratı bölək 2. Və bilirsiniz ki, MV maksimal kvadratı bölək 2 kinetik enerjinin maksimal qiymətidir. Yəni, saxlayıcı gərginlik fotoelektronların kinetik enerjisinin maksimal qiymətindən və ya maksimal sürətindən asılıdır. Bunların qrafiklərini U saxlayıcı yekinetikdən düz mütənasib asılıdır. U saxlayıcı V maksimaldan isə kvadratik asılıdır şəklində çəkə bilərik. Deməli, əziz şagirdlər, fotoeffekt hadisəsi haqqında aparılan çoxsaylı təcrübələr nəticəsində fotoeffektin 3 qanunu müəyyən olundu. Fotoeffektin birinci qanunu belədir. İşığın 1 saniyədə metalın səthindən qopardığı elektronların sayı düşən işığın intensivliyindən asılıdır. Yəni, biz fotoelektronların sayını N hərfi ilə işarə edək, intensivliyi isə I hərfi ilə işarə edək. Bu intensivlikdir. 1 saniyədə metalın səthindən qopan fotoelektronların sayı bu metalın səthinə düşən işığın intensivliyindən asılıdır. Biz N-in idan asılılığına görə və yenə də deyə bilərik ki, doyma cərəyan şiddəti də intensivlikdən düz mütənasib asılıdır. Fotoeffektin ikinci qanunu belədir. Fotoelektronların maksimal kinetik enerjisi düşən işığın intensivliyindən asılı olmayıb, tezliyindən xətti asılıdır. Fotoeffekt hadisəsinin səbəbi haqqında bir çox alimlər müəyyən fikirlər irəli sürmüşlər. Amma bu hadisənin səbəbini Einstein nəzəri yolla müəyyən etmişdir. Deməli, Einsteinə görə hər bir elektronu bir foton qoparır. Yəni, biz bilirik ki, işığın kvant təbiətinə görə işıq hər birinin enerjisi H-nü olan zərrəciklər, yəni fotonlar seridir. Əvvəlki dərsimizdə bunu öyrənmişdik. Deməli, elektron H-nü enerjisinə malik bir foton udur. Bu fotonun enerjisi H-nü elektronun metaldan çıxışı ilə və onun kinetik enerjisinə sərf olunur. Bir daha təkrar edirəm. Elektron fotonudur. Yəni, fotonun H-nü enerjisini qəbul edir. Bu enerji elektronun metaldan çıxışı ilə
və kinetik enerjisinə sərf olunur. H-nü bərabərdir A çıxış üstə gəl Y kinetik maksimal və yaxud da yaza bilərik H-nü bərabərdir A çıxış üzərinə gələk Y kinetik maksimalın əvəzinə M V maksimal kvadratı bölək 2 yazmaq olar. Bu düsturlar fotoeffekt üçün Einstein düsturlar adlanır. Bu düsturlar fotoeffekt hadisəsi üçün enerjinin saxlanma qanunu düsturlarıdır. Biz buradan Y kinetik maksimalı tapsaq, Y kinetik maksimal bərabərdir. Birinci tənlikdən tapıram. H-nü çıxaq, A çıxır. Deməli, buradan görünür ki, Y kinetik maksimal düşən işığın tezliyindən xətti asılıdır. Bu qrafiki bu formada çəkə bilərik. Y kinetik maksimal nüdən düşən işığın tezliyindən xətti asılıdır. Bu nöqtə mənfi A çıxış qiymətinə uyğun gəlir. Bu nöqtə isə nü minimaldır. Düşən işığın tezliyi nü minimaldan kiçik olduqda fotoeffekt hadisəsi baş verməz. Nü minimala fotoeffektin qırmızı sərhədi deyilir. Hər bir maddə üçün fotoeffektin qırmızı sərhədi mövcuddur. Bu isə fotoeffektin üçüncü qanunu ifadə edir. Deməli, əziz şagirdlər, biz Y kinetik maksimalın tezlikdən asılıq qrafikini çəkdik və fotoeffektin ikinci qanununa görə dedik ki, kinetik enerjinin maksimal qiyməti intensivlikdən asılı deyil. Biz kinetik enerjinin maksimal qiymətinin dalğa uzunluğundan da asılıq qrafikini çəkə bilərik. Yəni, biz burada H-nünün yerinə H-sə bölək lambda yazmaqla, yəni H-sə bölək lambda çıxaq A çıxış yazmaqla Y kinetik maksimalın lambdadan asıllığını müəyyən edə bilərik. Bu nöqtə lambda maksimal nöqtəsidir. Yəni, fotoeffektin qırmızı sərhədinə uyğun dalğa uzunluğudur. Deməli, fotoeffekt hadisəsi nə zaman baş verə bilər? Düşən işığın enerjisi, yəni fotonun enerjisi, H-nü, böyük bərabər A çıxış şərtini ödədikdə fotoeffekt hadisəsi baş verər. Əks halda fotoeffekt hadisəsi baş verməyəcəkdir. Deməli, biz buradan fotoeffekt hadisəsinin baş verə biləcəyi ən kiçik tezliyi müəyyən edə bilərik. Yəni, fotoeffekt hadisəsi o zaman baş verər ki, fotonun enerjisi ən az çıxış işinə bərabər olsun. Fotonun enerjisi çıxış işinə bərabər olduqda fotoeffekt hadisəsi baş verə bilər. Buradan biz nü minimalı yazırıq, çünki fotoeffektin baş verə biləcəyi ən kiçik tezlikdir. Nü minimalı tapsaq, A çıxış bölək H olduğunu alırıq. Lambda maksimal isə, yəni fotoeffektin qırmızı sərhədinə uyğun dalğa uzunluğu isə S bölək nü minimaldır. Nü minimalın yerinə A çıxış bölək H yazsaq, onda S vuraq H bölək A çıxış olur. Deməli, bir daha qeyd edək ki, düşən işığın tezliyi böyük bərabər nü minimal olduqda və ya düşən işığın dalğa uzunluğu kiçik bərabər lambda maksimal olduqda bu halda fotoeffekt hadisəsi baş verə bilər. Əks halda, yəni nü düşən işığın tezliyi kiçik nü minimaldırsa və yaxud da düşən işığın dalğa uzunluğu böyük lambda maksimaldırsa bu zaman fotoeffekt hadisəsi baş verməz. Fotoeffektin qırmızı sərhədinə uyğun tezlik və ya dalğa uzunluğu yalnız maddənin növündən asılıdır. Düşən işığın tezliyindən, dalğa uzunluğundan asılı deyil. Deməli, bu qrafikləri biz burada qeyd edək. Çıxış işi fotoeffektin
qırmızı sərhədinə uyğun tezlik və ya dalğa uzunluğu düşən işığın tezliyindən, dalğa uzunluğundan və ya intensivliyindən asılı olmayıb, yalnız maddənin növündən asılıdır. Deməli, əziz şagirdlər, siz bilirsiniz ki, işıq ikili təbiətə malikdir. Həm dalğa təbiətinə, həm korpuskulyar təbiətə. Fotoeffekt hadisəsi işığın zərrəcik təbiətə, yəni korpuskulyar təbiətə malik olduğunu sübut edən hadisələrdən biridir. İşıq yayılarkən, yəni interferensiya hadisəsində, dispersiya hadisəsində, polyarlaşma, difraksiya hadisələrində özünü dalğa kimi aparır. Amma işıq maddə ilə qarşılıqlı təsir zamanı, məsələn fotoeffekt hadisəsi, sonraki dərsimizdə keçəcək Compton effekt hadisəsində udulma zamanı, şualanma zamanı, səfilmə zamanı özünü zərrəciklər seli kimi aparır. Belə əziz şagirdlər, dərsimiz yekunlaşdı. Siz dərslikdə fotoeffekt mövzusunun sonunda olan sual və tapşırıqları, araşdırmaları işləməyi mütləq yaddan çıxarmayın. Orada maraqlı suallar mövcuddur, araşdırmalar mövcuddur. Siz bu araşdırmaları işləməklə mövzunu daha dərindən mənimsəyəcəksiniz. Növbəti dərsdə görüşənə qədər. Sağ olun. Salam, xoş gördük əziz 11-cilər. Bugün biz sizinlə orta məktəb riyaziyyatının, ümumiyyətlə riyaziyyatının fundamental anlayışlarından biri olan müəyyən inteqral haqqında ilkin məlumatla tanış edəcək. Aziz dostlar, siz bilirsiniz ki, orta məktəbdə hər hansı bu cür figurların, yəni çox bucaqlı figurların, üç bucağın, istər düz bucaqlının, istər trapesiyanın, istər hər hansı bir çox bucaqlının sahəsini siz asanlıqla tapa bilirsiniz. Çünki bunlar haqqında məlumatlarınız var və müəyyən bir düsturlar var. Gəlin, indi belə bir figurun sahəsini tapmağa çalışaq. Şəkildə AB parçasında təyin olunmuş kəsilməz və həm də müsbət qiymətlər alan, yəni görürsünüz, funksiyanın qrafika apsoxundan yuxarıdadır. Deməli, o müsbət qiymətləri alır. Y bərabər fx funksiyasını göstəririk. Y bərabər, yuxarıdan y bərabər fx funksiyasının qrafiki ilə, aşağıdan apsoxu ilə, soldan və sağdan x bərabərdir a və x bərabərdir b düz xətləri ilə məhdudlanmış bir figur görürsünüz. Belə figura riyaziyyatda əyri xətli trapesiya deyirlər. Bəs görəsən, belə figurların sahəsini necə tapmaq olar? Çox aşkar görünür ki, o figurla bu figurun arasında yerlə göy qədər fərq var. Bunların sahəsini tapmaq çox azandır. Amma belə figurların sahəsini tapmaq nisbətən çətindir. Bəs görəsən, belə figurların sahəsi necə tapılır? Riyaziyyatın çox vacib olan problemlərinin həlli belə figurların sahəsini tapmaqdan başlayır. Gəlin, bu figurun sahəsini tapmaq üçün belə bir prium işlədək, taktika işlədək. Mən həmin bu figuru gördüyünüz kimi 8 bərabər hissəyə bölmüşəm. Baxın, AB parçasını 8 bərabər hissəyə bölmüşəm və bu hissələrin hər birinin uzunluğu, aydındır ki, parçanın uzunluğu 8 bərabər hissəyə bölünür, parçanın uzunluğu B minus A-ya bərabərdir. Onda hər parçanın uzunluğu B minus A bölünsün 8 olacaq. Belə bir düzbucaqlılar düzəldirəm. Düzbucaqlının oturacağı olur A, X bir parçası. Düzbucaqlının o biri tərəfi olur, uzunluğu deyək, olur funksiyanın X1 nöqtəsində aldığı qiymət. Baxın bu düzbucaqlıya, bunun bir tərəfi X0, X1 parçasıdır. Bir tərəfinin uzunluğu isə F funksiyasının X1 nöqtəsindəki qiyməti qədərdir. F, X1. Bu düzbucaqlı, ikinci düzbucaqlının da oturacağı yenə B minus A bölək 8-ə bərabərdir. Həmin düzbucaqlının o biri tərəfi isə Fx2-yə bərabərdir gördüyünüz kimi. Üçüncü düzbucaqlının da oturacağı X2, X3 də B minus A bölək 8-ə bərabərdir. O biri tərəfi isə Fx3-ə bərabərdir. Bu qayda ilə mən düzbucaqlılar düzəldirəm. Hər düzbucaqlının sahəsini siz asanlıqla tapa bilirsiniz. Çünki biz düzbucaqlının sahəsini bilirik axı. Məsələn, birinci düzbucaqlının sahəsi olacaq delta x vurulsun fx1. İkinci düzbucaqlının sahəsi olacaq delta x vurulsun fx2. Üçüncü düzbucaqlının sahəsi eyni qayda ilə və nəhayət axırıncı düzbucaqlının sahəsi olacaq delta x vurulsun fx8. Əgər bu düzbucaq, bu gördüyünüz cəmlərin içindəki hər bir toplanan, bu cəmin içindəki hər bir toplanan bir düzbucaqlının sahəsini göstərir. Əgər biz bu düzbucaqlıların sahəsini toplasaq,
Deməli, bu cəm həmin sahəyə, axtardığımız sahəyə təxminən bərabər olacaq. Düz bucaqlıları daha kiçik etmişik, AB parçasını daha çox hissələrə bölmüşük və nəticədə burada alınan düz bucaqlıların bu hissə, bu bir tərəfi, bu eni, belə deyək, çox balaca olubdur. B-A parçasını bu dəfə mən N bərabər hissəyə bölmüşəm. Bayaq 8 bərabər hissəyə bölmüşdüm. İndi N bərabər hissəyə bölmüşəm. Onda daha balaca düz bucaqlılar almışam. Və bu dəfə bu düz bucaqlıların sahələrini bura yazmışıq. Baxın, FX1 vurulsun delta X. Bax, birinci düz bucaqlının sahəsidir. FX2, baxın, FX2 budur. Delta X də budur. FX2 vurulsun delta X ikinci düz bucaqlının sahəsidir. Bu qayda ilə bütün düz bucaqlıları sahələrini toplamışıq və nəhayət ən axırıncı düz bucaqlının sahəsi FXN buraq delta X olubdur. Beləliklə, bu düz bucaqlıların sahələrini toplasaq, bir cəm alırıq. Həmin cəm axtardığımız sahədən yenə də fərqlidir. Səbəb? Çünki burada birinci düz bucaqlı, görürsünüz mü, sahə etibarilə bundan bir balaca qırağa çıxıb düz bucaqlı. Burada da bir balaca çıxıb, burada daha çox çıxıb, burada daha çox, burada daha çox. Burada əksinə düz bucaqlının sahəsi balaca olubdur. Deməli, bu düz bucaqlıların sahələrinin cəmi yenə mənim arzuladığım sahəni vermir. Onda riyaziyyatçılar belə gözəl bir şeylər düşünüblər. Əgər mən AB parçasını necə edim ki, mənim aldığım bu cəm sahəyə daha yaxın olsun? Təbii ki, AB parçasını daha kiçik hissələrə bölə bilərəm. Əgər təsəvvür edin, mən AB parçasını bayaq 8 hissəyə bölmüşdüm. İndi burada biraz daha çoxdur, mən sayını dəqiq deyə bilmərəm. Əgər mən AB parçasını 1000 bərabər hissəyə bölsəm, burada daha balaca düz bucaqlılar alacam və onların sahələrinin cəmi mənim axtardığım sahəyə daha yaxın olacaq. Əgər 1000000 dənə bərabər hissəyə bölsəm AB parçasını, onda aldığım düz bucaqlıların sahələri cəmi axtardığım sahəyə daha yaxın olacaq. Beləliklə, riyaziyyatçılar şübhələniblər ki, bəlkə biz o düz bucaqlıların sahələrinin sayı N olanda onların sahələri cəmini SN ilə işarə edək. SN nədir? SN N dənə düz bucaqlının sahəsinin cəmidir. Bax, bu gördüyünüz cəmdir. Əgər biz SN-i daha böyük, N-i daha böyük etsək, yəni N-ə 10, 100, parçanı 100 bərabər hissəyə bölsək, 1000 bərabər hissəyə bölsək, 10.000 bərabər hissəyə bölsək və s. 1000.000 bərabər hissəyə bölsək, daha çox sayda düz bucaqlı alacağıq burada. Bu düz bucaqlıların sahələrini toplayanda alınan cəm axtardığımız sahəyə daha yaxın olacaq. Bundan sonra riyaziyyatçılar şübhələniblər ki, deməli, N-i sonsuz olaraq artırsaq, N-i qeyri-məhdud olaraq artırsaq, onda bu SN bir ədədə yaxınlaşacaq. O ədəd məhz həmin axtardığımız fiqurun sahəsi olacaq. Başqa sözlə, yəni N-i sonsuzluğa yaxınlaşdığında SN-in limiti elə həmin sahəni verəcək. Yəni limit SN N sonsuzluğa yaxınlaşanda bərabər olacaq həmin fiqurun sahəsinə. Bu isbat olunur ki, həqiqətən də belədir. Bu şübhələndiyimiz şey doğru çıxır. Deməli, bu fiqurun sahəsini tapmaq üçün lap başda sizə göstərdiyim fiqurun sahəsini tapmaq üçün, baxın, bax, bu fiqurun sahəsini tapmaq üçün mən bu limiti tapmalıyam. Bu limit elə o arzuladığım sahəni verəcək. Beləliklə, məsələ həllini belə tapacaq. S-ni yazacam, limitini tapacam, o mənə elə S-i verəcək. İndi bu limiti tapmaq, demək, çox əhəmiyyətli məsələ idi. Bax, ona görə də riyaziyyatda bu limit çox böyük əhəmiyyət kəsb edir. Həmən bu limit ki var, limit. Bu limit riyaziyyatda çox əhəmiyyətli bir limitdir, çox qiymətli bir limitdir. Ona görə də bu limitə xüsusi ad qoyublar və adını belə eliblər. AB parçası, FX funksiyasının AB parçasında müəyyən inteqralı deyirlər bu limitə və onu belə işarə edirlər. Bax, bu cür işarə edirlər və oxunur belə. İnteqral A-dan B-yə qədər FX, DX. Deməli, nəymiş? Buna deyirlər FX funksiyasının AB parçasında müəyyən inteqralı. Bax, bu limitə deyirlər müəyyən inteqral. Deməli, nəymiş inteqral A-dan B-yə FX, DX? Bu elə bu limit deməkdir. Yəni, bunun tərifi budur. İnteqral A-dan B-yə FX, DX deyəndə biz həmin o SN cəminin limitini başa düşəcəyik. N sonsuzluğa yaxınlaşanda bu limit də bir ədəddir. Deməli, funksiyanın müəyyən inteqralı bir ədədə bərabərdir. Bundan sonra bizə, yəni belə bir funksiya versələr, desələr bu S-i tapın, biz o zaman belə bir limit tapacağıq və həmin limit
Başka sözlə biz fx funksiyasının AB parçasında müəyyən inteqralını tapacaq. A ədədinə deyirlər inteqralın aşağı sərhəddir, B ədədinə deyirlər inteqralın yuxarı sərhəddir. Bu integral altı funksiya adlanır. Bu işarə ola bilər indi şagirdlərin qəribəsinə gələ bilər ki, bu işarə nə işarədir? Bu elə həmin o S-in dartılmış formasıdır. S-in dartılmış formasıdır sadəcə. Bu o deməkdir ki, A-dan B-yə qədər cəmləyin, nələri cəmləyin, o düzbucaqlıların sahələrini cəmləyin və limitə keçin, elə aldığınız ədədə deyəcəksiniz fx funksiyasının AB parçasında müəyyən inteqralı. Beləliklə, nə imiş AB parçasında fx funksiyasının müəyyən inteqralı? Bu limitin qiymətidir. Hər hansı bir funksiyanın kəsilməz və müsbət qiymətlər alan funksiyanın AB parçasında müəyyən inteqralını tapmaq üçün belə bir limit tapmaq lazımdır. Bəs bu limiti tapmaq çox mu asandır? Əlbəttə ki, yox. Bu limiti tapmaq çox çətindir. Bəs onda biz inteqralı necə tapacaq? Gəlin əvvəlcə sadə nümunələr üzərində inteqralı necə tapmaq olduğunu müəyyən edək. Başlayaq misallara baxaq. Bir neçə misalın üzərində mən sizə AB parçasının inteqralını tapıb. Sizin dərsliyinizdən götürmüşəm bu misalları. Sadə olsun deyə məsələn A bəndindəki nümunəyə baxaq. İnteqral 0-dan 4-ə qədər 2x dx. 0-dan 4-ə qədər 2x dx. Baxın. İnteqral altı funksiya fx 2x-ə bərabərdir. Hal-hazırda belədir. Fx 2x-ə bərabərdir. İnteqralın aşağı sərhəddi A 0-ə bərabərdir. İnteqralın yuxarı sərhəddi B isə 4-ə bərabərdir. Deməli, mən bu inteqralı tapma. Nə imiş bu inteqral? Bu limit. Mən limit mi tapacağım? Yox. Biz indicə sizə dedik ki, ispat olunur ki, bu limit həmin S-ə bərabərdir. Yəni, fiqurun sahəsinə bərabərdir. Onda gəlin, biz S-i tapsaq, biz S-i tapsaq elə müəyyən inteqralı tapmış olacaq. Mən şəkil çəkirəm, fx funksiyasının qrafikini çəkəcəm. İndi görəcəksiniz. Deməli, x, o, y, 0-dan 4-ə qədər, 0-dan 4-ə qədər, bura olsun 4, bura 0. Fx bərabərdir 2x. X-ə 0 verəndə 0 olur, bu xətti funksiyadır. 4 verəndə 8 olur və nəticədə bu funksiyanın qrafiki belə bir düz xəttdir. Biz onun yalnız bu hissəsinə baxa bilərik. Bu hissəsinə baxmaqla kifayətlənə bilərik. 0-dan 4-ə qədər olan hissəni. Baxın, biz indicə dedik ki, bu inteqral bu funksiyanın qrafikinin altında qalan sahəyə bərabərdir. Deməli, həmin inteqral bu S-ə bərabərdir. Bu S-i isə tapmaq çox sadədir. Səbəb odur ki, bu düz bucaqlı üçbucaqdır. Bir kateti 4-dür, bir kateti 8-dir. O zaman S bərabər olacaq. Baxın, həmən bu S bərabər olacaq. 2-də 1 vurulsun. Burada yazmıram, mən bunun qarşısında yazıram. Bu bərabər olur, deməli, bu inteqral bərabər olur həmin fiqurun sahəsinə, yəni S-ə. S isə bərabərdir, 2-də 1, 4 vurulsun 8, bu da bərabərdir 16 və salam. Deməli, bu inteqralın qiyməti bərabərdir 16. Biz necə tapdıq bu inteqralın qiymətini? Limit mi hesabladıq? Yox. Və necə tapdıq? Biz bilirik ki, bu limit bu sahəni verir, ona görə biz birbaşa sahəni tapdıq. Nə əcəb sahəni tapa bildik? Ona görə ki, bu qəşək fiqurdur, düzbucaqlı üçbucaqdır. Biz onun sahəsini rahat tapa bilirik. Başqa bir funksiyaya baxaq, başqa bir funksiya üçün müəyyən inteqralı tapmağa çalışaq. Məsələn, burada modulla var, istəyərdim ki, 0-dan 3-ə qədər x minus 1 dx-ə baxaq. İnteqral 0-dan 3-ə qədər x minus 1 dx, bu inteqrala baxaq. İndi bu dəfə fx funksiyası bərabərdir modulda x minus 1-ə. Deməli, mən bunun qrafikini qurmalıyam 0-dan 3-ə qədər. Baxın, bu funksiyanın qrafikini siz aşağı siniflərdən bilirsiniz ki, necə qururlar? Əgər 0-dan 3-ə qədər, 0-dan, baxın, 3-ə qədər, 3 olanda bu funksiyansı qiyməti alır 2, təxminən bura olsun 2, 0-dan 3-ə qədər. X 1 olsa 0 qiyməti alır, bura olsun 1. X 1-dən böyük olanda, baxın, 1-dən böyük və bərabər olanda modulun içi müsbətdir deyə modulda x minus 1 bərabər olur x minus 1-ə və bunun qrafiki olur belə. X 0-dan 0 ilə 1 arasında olduqda, baxın belə, x 0 ilə 1 arasında olduqda modulda x minus 1 bərabər olur 1 minus x-ə. Əgər x 0 ilə 1-in arasında olsa, çünki modulun içi mənfi olur. Mənfi ədədin modulu həmin ədədin əksinə bərabərdir. Və beləliklə, biz burada x-ə 0 versək, x-ə 0 versək, 0 çıxaq 1, b-dir mənfi 1, mənfi 1-in modulu olur 1, x-ə 1 versək 0, qrafik olur belə. Beləliklə, 0, 3 parçasında y bərabərdir, fx funksiyasının qrafiki budur. Bəs bu inteqral nə deməkdir? Bu inteqral həmin qrafikin altında qalan fiqurun sahəsidir. Bəs bu qrafikin altında 0-dan 3-ə qədər qalan fiqur hansıdır?
bu figurdur. Deməli, mən bu S-i tapmaq, bu integralı tapmaq, bu sahəni tapmaq deməkdir. Bu sahə isə iki sahənin cəmindən ibarətdir. S1 və S2. Bu bərabərdir, bərabərdir. S1 üstə gələk S2. S1-i tapıram, bu düz bucaqlı üç bucaqdır, bura 1 idi. Katetlər 1-dir, olur katetləri hasilinin yarısı. Üstə gələk, bu da düz bucaqlı üç bucaqdır. Bu katet aydındır ki, 2-yə bərabərdir. Bu katet də 2-dir gördüyünüz kimi. Burada da olur 2-də 1, vuraq 2, vuraq 2. Biləliklə bərabərdir. 2-də 1 üstə gələk 2, 2 tam 10'da 5. Deməli, bu inteqralın qiyməti 2 tam 10'da 5'ə bərabərdir. Baxın, bu misalların hər birində siz evdə inteqralı məhz qrafiki çəkib onun altında qalan figurun sahəsini tapmaqla tapacaqsınız. O sahələri də tapmaq çox rahat olacaq. O figurlar ya üç bucaq olacaq, ya trapesiya olacaq, ya düz bucaqlı üç bucaq, ya iki dənə düz bucaqlı üç bucağın birləşməsi. İstəyirəm növbəti bir misala da baxaq. Baxın növbət, bu çox maraqlı misaldır. Deməli, əziz dostlar, burada Y bərabərdir X kubu funksiyasının, gördüyünüz kimi, 0-dan 1-ə qədər inteqralı, yəni Y bərabərdir X kubu funksiyasının altında qalan 0-dan 1-ə qədər bu yaşıl sahə hansısa bir üsulla tapılıb ki, 4-də 1-ə bərabərdir. Veriblər ki, inteqral 0-dan 1-ə qədər X kubu dx bərabərdir 4-də 1-ə. Biz indicə izah etdik ki, bu inteqral, bu sahə deməkdir. Deməli, bu sahəni tapıblar ki, 4-də 1-dir. Hansısa bir üsulla. Biz dedik, onu necə tapmaq olar? Limit hesablamaqla. Limit hesablamaq inteqral tapmağın tərifidir və çətin bir yoldur. O yolla tapıblar ki, bu 4-də 1-ə bərabərdir. Suala baxın, A bəndində. İnteqral 0-dan 1-ə qədər x kubu plus 2 dx-i tapın. Biz bilirik ki, bu inteqralı tapmaq bir sahə tapmaq deməkdir. Amma hansı sahəni? Hansı funksiyanın altında qalan sahəni? Baxın, indi həmin funksiyanın qrafikini mən çəkəcəyəm bura. Fx bərabərdir x kubu plus 2-dir. Funksiyamız fx bərabərdir x kubu plus 2 funksiyasıdır. Yazıram. İnteqralın aşağı sərhəddə 0-dir, yuxarı sərhəddə 1-ə bərabərdir. Bəs biz orta məktəbin 10-cu sinifindən bilirik ki, fx bərabərdir x kubunun qrafiki varsa, x kubu plus 2-nin qrafikini almaq üçün, bunun qrafikini almaq üçün, bu qrafiki ordinat oxu boyunca 1-2 vahid yuxarı sürüşdürmək lazımdır. Beləliklə, mən bu, baxın, bu fx bərabərdir x kubunun qrafikidir. Təxmin edirəm, əlbəttə sixematik olaraq. Bunu 1-2 vahid yuxarıya qaldırıram və nəticədə belə bir qrafik alınır. Fx bərabərdir x kubunun qrafiki. Baxın, təxminən belə, əlbəttə bu təxminidir. İndi diqqət edin. Bizə lazımdır, burada 0-dan 1-ə qədər sahə var idi, 0-dan 1-ə qədər. Bax, bu sahəni vermişdilər. Bizə lazımdır indi. Bizə isə bu sahə lazımdır indi. 0-dan 1-ə qədər bunun altında qalan sahə. Mən bunu silirəm artıq. Baxın, diqqət edin. Bizə lazımdır bu funksiyanın qrafikinin altında 0-dan 1-ə qədər qalan, baxın, bu sahə. Bax, biz bu sahə. O inteqralı tapmaq, bu sahəni tapmağa ekvivalentdir. Baxın, bu inteqralı tapmaq, bu S-i tapmaq deməkdir. İndi görün, biz bu S-i necə tapacaq? Axı, bura verilmişdi bayaq, mən bunu qəsdən saxlamışam. Bura verilmişdi bayaq bizə nəyə bərabərdir? Bu yaşıl sahədir. Həmin yaşıl sahədir, bax, o iki vahid yuxarı sürüşüb, gəlib olub burada. Bu yaşıl sahə var artıq bizdə. Bax, bu üstə gələk, bu aşağıda qalan düz bucaqlının sahəsi olacaq. Beləliklə, bütöv bu sahəni tapmalıyıq. Bu həmin S dediyimiz, bax, bütöv bu sahədir. Bu bütöv sahə ibarətdir. Bu sahədən və bir də bu düz bucaqlının sahəsindən. Bu da 2 vahid yuxarı qalxdığı üçün bura 2-dir. Onda bu düz bucaqlının bir tərəfi 1, bir tərəfi 2-dir. Onda bu düz bucaqlının sahəsini tapa bilirik. O olur 2 vuraq 1, düz bucaqlının sahəsi. Plus bu əyri figurun sahəsi belə deyək. Bu əyri figurun sahəsi isə, elə bu həmin əyri figurdur, 2 vahid yuxarı qalxmışdı. Onun sahəsi isə 4-də 1-ə bərabərdir. 2 vuraq 1 üstə gələk 4-də 1, bu da 2 tam 4-də 1 edir. Ümid edirəm ki, bunu da siz özünüz bu funksiyanın qrafikini çevirməklə bu inteqralı da tapa bilərsiniz. Beləliklə, biz sizə qısaca olaraq anlatmağa çalışdıq ki, AB parçasında Y bərabərdir Fx funksiyasının müəyyən inteqralı həmin funksiyanın qrafikinin altında qalan sahəni verir və ona görə də müəyyən inteqralı tapmaq, elə o sahəni tapmağa hal-hazırda
ekvivalentli refix müsbət və kəsilməz funksiya olduqda və bir neçə misal üzərində biz inteqralı tapdıq sahəni tapmaqla. Lakin çox ciddi suallar çıxır ortalığa ki, bəs İnteqral altındakı funksiya, daha mürəkkəb funksiyaları olanda bu inteqralları necə tapmaq olar? Bu barədə biz növbəti dərslərimizdə sizə məlumat verəcəyik. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Salam, əziz şagirdlər. Bugünkü dərsimiz 11-ci sinif Azərbaycan tarixindən 20-ci əsrin 40-80-ci illərində mədəniyyət dərsidir. 20-ci əsrin 50-60-cı illərində ölkəmizin iqtisadiyyatı inkişaf etdikcə, mədəniyyəti də inkişaf etməyə başladı. Heydər Əliyevin hakimiyyətə gəlməsi nəticəsində bu inkişaf daha da sürətləndi. Onlarla elm və sənət adamları öz yaradıcılıq zirvəsinə yüksəlmişdir. Ölkəmizdə müharibədən sonra iqtisadi inkişaf baş verdikcə, həm mədəniyyətin, həm təhsilin də inkişafı şərtlənmişdir. Təhsilimizdə bir çox yeniliklər baş vermişdir. 1959-cu ildə məcburi 8 illik, 1966-cı ildə məcburi 10 illik təhsilə keçmişik. 1971-ci ildə isə o dövrdə görünməmiş bir hadisə baş vermişdir. Belə ki, Heydər Əliyevin təşəbbüsü ilə Cəmşid Naxçıvanski adına Respublika Orta İxtisaslaşdırılmış İnternat Məktəbi təşkil olmuşdur. Həm Çar Rusiyası dövründə, həm Sovet Rusiyası dövründə Azərbaycanda hərbi kadr demək olar ki, yox dərəcəsində idi. Bu, əslində, Rusiyanın Azərbaycandakı hakimiyyəti dövründə planlaşdırılmış, əvvəlcədən düşünülmüş məsələ idi. Müstəmləkə siyasətinə uyğun olaraq həyata keçirilirdi. Ona görə də Heydər Əliyev bu siyasəti qarşı çıxaraq 1971-ci ildə şəkillərə gördüyünüz kimi Cəmşid Naxçıvanski məktəbini açdırmışdı. Ölkəmizdə Teatr İnstitutu, Xaric Dillər İnstitutu, Naxçıvan Xankəndidə Pedagoji İnstitutlar, İnşaat Mühəndisləri İnstitutu, Gəncə Texnologiya İnstitutu kimi digər nüfuzlu ali məktəblər də fəaliyyətə başladı. Elm sahəsində də yeniliklər baş vermişdir. 1959-cu ildə SSRİ məkanında ən böyük astrofizika rəsədxanası Şamaxıda açılmışdır. Kimya elminin inkişafında biz Yusif Məmmədəliyevin xidmətlərini xüsusi olaraq qeyd etməliyik. Yusif Məmmədəliyev yüksək oktanlı aviasiya benzinləri hazırlamağın yeni üsullarını kəşf etmişdir. Fərman Salmanov o dövrdə Qərbi Sibirdə neft və qaz yataqları aşkar etmişdir. Elm sahəsində xüsusilə tarix elminin inkişafında əməli tədbirlər görülmüşdür. Bu dövrdə arxeologiya sahəsində 1946-cı ilə Salih Qaziyevin rəhbərliyi altında Mingəçevir arxeoloji ekspedisiyası, 1947-ci ildə İsaq Cəfərzadənin rəhbərliyi altında Qobustan qayaüstü təsvirlərin tədqiq edilməsi, 1960-cı illərdə Məmmədəli Hüseynovun rəhbərliyi altında Azıq mağarasının öyrənilməsi sahəsində mühüm tədbirlər həyata keçirilmişdir. Ədəbiyyat sahəsində də mühüm nailiyyətlər qazanmışdır. 1956-cı ildə Səməd Vurğunun 50 illik yubileyi qeyd olunmuşdur. Səməd Vurğun ilk dəfə olaraq Azərbaycan SSR Ali Soveti tərəfindən xalq şairi adı ilə təltif olunmuşdur. 1950-ci illərdə Məhəmməd Füzulinin vəfatının 400 illik yubileyi də qeyd olunmuşdur. 1970-80-ci illərdə Xəlil Rıza, Məhəmməd Araz, Fikrət Qoca, Süleyman Rəhimov və digər şairlərimizin və yazıçılarımızın əsərləri Azərbaycan ədəbiyyatını daha da zənginləşdirmişdir. Bəstəkarlardan Qara Qarayev, Fikrət Əmirov, Şəfiqə Axundova, Emin Sabitoğlu, xalq musiqisilərindən Şövkət Ələkbərova, Rəşid Behbudov, Xan Şunski və digərlərinin də adlarını çəkmək olar. Aktorlardan Asadıq Gələbəyli, Leyla Bədirbəyli, Nəsibə Zeynalova, Yaşar Nuri, Siyavuş Aslan, Məlik Dadaşov, Hacıbaba Bağırov və başqalarının adlarını çəkmək olar. 20-ci əsrin ikinci yarısında fırça ustalarımızdan Səttar Bəhluzadənin adını, həmsinin Maral Rəhmanzadə, Toğrul Nərmanbəyov, Tahir Salahovun adlarını çəkmək olar. Müharibədən sonra ölkəmizdə sosial obyektlər də inşa edilməyə başladı. Hökumət evi, indiki Tofiq Bəhramov adına Respublika stadionu, Axundov adına kütləvi kitabxana, Daxili İşlər Nazirliyinin binası, Azərbaycan Dövlət Dram Teatrı və başqa tikililəri buna misal göstərmək olar. Müharibədən sonra Azərbaycan kinosu da müvəffəqiyyətlə inkişaf edirdi. 1945-ci ilə istehsal olunan Arşım Alalan kinosu Azərbaycan kinosunu dünya ekranlarına çartmışdır.
Bu filmin yaradıcıları və aktyorları dövlət mükafatı ilə təltif olmuşdur. 1954-58-ci illərdə ən yaxşı filmlər Qızmar Günəş Altında, Uzaq Sahillərdə, O Olmasın Bu Olsun, Öcək Ana və başqa filmlər yaradılmışdır. 1970-80-ci illərdə Nəsimi, Babək, Dədə Qorqud, Yeddi Oğul İstərəm, Axırıncı Aşırım, Dədə Qorqud kimi filmlər bu dövrdə Azərbaycan kinosunun yeni inkişaf mərhələsinə qədəm qoyduğunu göstərir. 1946-70-ci illər Azərbaycan mədəniyyəti mürəkkəb və ziddiyyətli olsa da, çox mühüm tərəqqi dövrü olmuşdur. Bununla belə Heydər Əliyevin milli oyanış siyasəti sayəsində təhsil, elm, ədəbiyyat, marif və digər sahələrdə geniş inkişaf üçün imkanlar açılmışdır. Azərbaycan xalqının mədəni irsinin, tarixinin, dilinin öyrənilməsi və təbliği daha da güclənmişdir. Bugünkü dərsimiz bu qədər. Əziz şagirdlər, dərsin sonundakı sual və tapşırıqları həll etməyi unutmayın. Növbəti dərslərə qədər hələlik. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu İsmail Şıxlının həyatı, yaradıcılıq yolu və onun Dəlik romanı haqqında olacaq. İsmail Qəhrəmanoğlu Şıxlı 22 mart 1919-cu ildə Qazax rayonunun 2-ci Şıxlı kəndindən anadan olmuşdur. O, kiçik yaşlarından sabit xarakteri, yetkin davranışı ilə seçilirdi. Balaca İsmail orta təhsilini qonşu Kosalar kəndində almış, oranı bitirdikdən sonra 1934-cü ildə yaşı az olduğu üçün xüsusi imtihan verərək Qazaxdakı pedagoji texnikuma daxil olmuşdur. Buradakı ədəbi mühit onda bədii yaradıcılığa maraq oyatmış, ədəbiyyat dərnəndə fəal iştirak edərək ilk şeirlərini yazmışdır. Əziz şagirdlər, 1937-ci ildə texnikumda keçirilən tədbirdə Səməd Vurğunun çıxışı, daha sonra şairlə tanış olması İsmail Şıxlıda dərin təəssürat yaratmış, gələcək həyat yolunun müəyyənləşməsində böyük rol oynamışdır. O, texnikumu bitirdikdən sonra bir müddət müəllim işləmiş, 1937-ci ildə Bakıya gələrək Azərbaycan Pedagoji İnstitutunun Dil Ədəbiyyat Fakültəsinə daxil olmuşdur. İnstitutdakı Ədəbiyyat Dərnəyində fəal iştirak edən İsmail Şıxlının şeirləri, hekayələri dərnəyin rəhbəri olan Məmməd Cəfər Cəfərovun diqqətini cəlb etmiş, onun tövsiyəsi ilə Quşlar adlı ilk şeiri 1938-ci ildə Ədəbiyyat qəzetində, Dəli Kür adlı hekayəsi isə İnstitut qəzetinə çap olunmuşdur. İnstitutu bitirdikdən sonra Qazax kənd məktəbində çalışan İsmail Şıxlı 1942-ci ildə cəbhəyə getmiş, qələbə gününədək davam edən döyüş yolunu ədib sonralar çap etdirdiyi cəbhə gündəlikləri əsərində əks etdirmişdir. Müharibədən sonra bir müddət Qazaxda müəllim işləyən İsmail Şıxlı sonra Azərbaycan Pedagoji İnstitutunun aspiranturasına daxil olmuş, ömrünün qalan illərini bu institutla bağlamışdır. O, elmi-pedagoji fəaliyyətlə yanaşı Azərbaycan jurnalının baş redaktoru, Yazıçılar İttifaqının birinci katibi vəzifələrində də çalışmışdır. İsmail Şıxlı 26 yıl 1995-ci ildə Bakı şəhərində vəfat etmiş, Fəxri xiyabanda dəfn olunmuşdur. Əziz şagirdlər, İsmail Şıxlının yaradıcılığı çox zəngindir. O, bədii yaradıcılığa şeirlə başlasa da, ədəbiyyatımızda Qüdrətli Nasir kimi məşhurlaşmışdır. Yazısının hekayələri müxtəlif mövzuları əhatə edir. Həkimin nağılı, konserv qutuları, səhəri gözləyirdik, keç sularında, haralısan ay oğlan hekayələri müharibə təəssüratları əsasında yazılmışdır. Ədəbin 20-ci əsrin 70-ci illərində yazdığı Mənim rəqibim köynə hekayələrində də müharibənin insan taleyində buraxdığı izdən söz açılır. Yazıçının hekayələrinin bir hissəsi Məni itirməyin, Namət gülləsi kitablarında toplanmışdır. Həmin kitablardakı Məleykə xala, Qızıl ilan, Namət gülləsi, Təyyarə gedişir, Namus ocağı, Görüş, Deputat, Sapı özümüzdəndir, Ölüləri qəbristanda bastırın hekayələrində milli mənəvi dəyərləri qorumağın və yeni nəsillərə ötürməyin zəruriliyi aşılanır. Əziz şagirdlər, əvvəldə qeyd etdiyimiz kimi İsmail Şıxlı Sovet-Alman müharibəsi başlayandan axıracan döyüşdə olmuş və sonralar həmin xatirələrini memuar xarakterli cəbhə gündəliklər əsərində qələmə almışdır. Əsər müharibə zamanı səngərlərdə yazılmış əsgər qeydlərindən ibarətdir. Əsərin qəhrəmanı müharibənin bütün ağırlığını çəkən, hər gün amansız döyüşün iştirakçısı olan əsgərdir. O əsgər ki, qəlbindəki həyat eşqini, mərhəmət hissini qoruyub saxlayıb, gələcək ümidlə baxır, mərd və cəsurdur. Bu əsgər
keçdiyi döyüş yolunun səllaməsini müntəzəm yazır. Çətinliklərə dözür, qələbəyə inamını itirmir. Əsər müharibənin sərt reallıqları, həyat həqiqətləri barədə oxucuda dolğun təsəvvür yaradır. Əziz şagirdlər, İsmail Işıqlı ədəbiyyatımızda həm də məşhur romanların müəllifidir. Onun romanları aşağıdakılardır. Ayrılan yollar, Dəli Kür, Ölən Dünya. Onun 1957-ci ildə yazdığı Ayrılan Yollar romanı şəxsiyyətə pərəstişin ifşa olunduğu, repressiyaların başa çatdığı bir dövrün məhsuludur. Romanda kolxoz sədri Kosaoğlu, onun qohumları, prokuror Əsədov, Stalinizmin yaratdığı qorxu, vahimə apavasını qoruyub saxlamağa cəhd edir. Yeniliyi təmsil edən aqronom İmrana, Zeynəbə, Kərim kişiyə, Nəsib dayıya qarşı çıxırlar. Əsərdə mübarizə yeni yolu seçənlərin qələbəsi ilə bitir. Bu roman müharibədən sonraki Azərbaycan kəndinin mənəvi sosial problemləri, oradakı dəyişiklik və inkişafı dolğun şəkildə əks etdirir. İsmail Işıqlının digər iri həcmli əsəri isə Ölən Dünyam romanıdır. 1995-ci ildə tamamladığı bu romanda müəllif Halay bəyin taleyi, əməlləri timsalında əyilməzlik, mərdlik, ləyaqət, cəsarət kimi dəyərlərdən söz açmışdır. Əziz şagirdlər, İsmail Işıqlının yaradıcılığının zirvəsi 10 il üzərində çalışdığı və 1966-cı ildə çap etdirdiyi Dəli Kür romanıdır. Romanın mövzusu 19-cu əsrin ikinci yarısında Azərbaycan kəndində cəryan edən və çarizmin müstəmləkəçilik siyasətinin faciəli nəticələrini əks etdirən gerçək hadisələrdən götürülüb. Əsərin adı rəmzi məna daşıyır. Dəli Kür obrazı zamanın diqqətə etdiyi çərçivələrə sığmayan Azərbaycan ruhunu əks etdirir. Əsərdəki hadisələrin əsas hissəsi Göytəbə kəndində, bir hissəsi isə Qori şəhərində cəryan edir. Gərgin toqquşmaların təsvir edildiyi romanın sujeti və konflikti ilk növbədə güclü xarakterə malik Cahandar ağanın və onun ailəsinin taleyi üzərində qurulub. Əsərin baş qəhrəmanı Cahandar ağa xarakterdə mürəkkəb ziddiyyətli obrazdır. Cahandar ağa milli xarakteri dolğun şəkildə əks etdirir. Ailəsində baş verən hadisələr onun daxilən çəkdiyi istirabları daha da artırır. İstər şəxsi düşmənləri, istərsə də çar hakimiyyətinin nümayəndələri ilə qarşılaşmada Cahandar ağa mərd, igid, güclü xarakterli bir şəxsiyyət olduğunu sübut edir. O, öz evini, ailəsini, torpağını müdafiə etməyə qadirdir. Cahandar ağa həm də qonaqpərvərdir. Kəndlərinə xoş niyyətlə qonaq gəlmiş Çerneyevskini və Əhmədi qara güruhun hücumundan qoruyur, xalqın adət-ənənələrinə qarşı çıxanları yerindəcə cəzalandırır. Cahandar ağa əsərdə son nəfəsədək mübarizə aparır. Onun faciəsini şərtləndirən yalnız zamanın sərt gedişi deyil, həm də şəxsi həyatındakı mənəvi sarsıntılardır. Əziz şagirdlər, yazısı romanda müxtəlif dünya görüşlü insanların canlı obrazlarını yaratmışdır. Bu obrazlara yeniliyi özü ilə kəndə gətirməkdə olan gənc əşrəfi, hərəkətliləri və mənəvi aləmi ilə Cahandar ağanı xatırladan Şamxalı, çar məmurlarının tipik nümayəndəsi olan pristavı, namərdliyi, mənəvi yoxsulluğu ilə oxucuda ikrah hissi oyadan Allahyarı, mövhumatın təmsilçisi olan Molla Sadığı misal göstərmək olar. Əsərdə Qori müəllimlər seminariyasında baş verən hadisələr Əhmədin, Çerneyevskinin simasında ziyalıların marifçilik fəaliyyəti xalqın həyatında yeni səhifələrin açılacağından xəbər verir. Əziz şagirdlər, roman yüksək bədii keyfiyyətləri ilə seçilir. Əsərdəki hadisələr əsas qəhrəman Cahandar ağa ilə əlaqələndirilir. Müəllif qəhrəmanların və hadisələrin xarakterinin açılmasında təbiət lövhələrinə məharətlə istifadə etmişdir. Gəlin diqqət edək. Əsərin əvvəlində yaşıllığa bürünmüş təbiətin təsviri ilə bu canlanmaya məhəl qoymayan, için-için ağlayan Zərnigar xanımın əhval-ruhiyyəsinin təzad təşkil etməsi oxucuda elə ilk səhifələrdən maraq oyadır. Əsərin zəngin bədii dili, tutarlı təsvir və ifadə vasitələri onu oxunaqlı etmişdir. Beləliklə, yazıcı bu əsərdə dəyişən, müstəqil yaşam şərtləri get-gedə məhdudlaşdırılan zəmanədə Cahandar ağa kimi əyilməz insanların təhlənərək məhvə məhkum olduğunu açıb göstərmək istəmişdir. Əziz şagirdlər, evdə indi öyrəndiklərinizi əlavə mənbələr əsasında zənginləşdirin. Sağ olun.